Sentyabrın 27-sində başlayan vətən müharibəsində İsmayıllıdan iki qardaş, Əşrəf və Ziyalı döyüşlərin ilk günündən ən qaynar nöqtələrdə igidlik göstərirlər. Ziyalının döyüş yolu tərtər istiqamətindən keçsə də, Əşrəf işğal olunmuş bütün ərazilərimizdə kəşfiyyatçı kimi öndə olur. Özünə verdiyi andı vardı Əşrəfin. İşğalda inleyen torpaqlarımızla bahəm, 1-ci Qarabağ döyüşlərində şəhid olmuş Elyar əmisinin də qisasını almaq. Gözündə qorxu yox idi bizim xüsusi təyinatlı gizirin. Düşmənin maneələrini o qədər məharətlə yara bilirdi ki. Amma oktyabrın 13-də tərtər istiqamətində gedən qızğın döyüşlərdə başından qəlpə yarası aldı. Elman ata deyir ki, 1-ci Qarabağ döyüşlərində qardaşımı, vətən müharibəsində isə balamı şəhid verdim. Əsas vətən sağ olsun. Bey oğlum qəhrəmancasına orada şəhid oldu. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Onlara şad olsun. Danışmaq çətin olsa da mənə. Yəni belə oldu. Balası oğlum da döyüşürdü. O da onun üçün vuruşurdu. Nə deyim? Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şükür Allah'a ki, bugünkü gündə torpaqlarımız alınıb. Mən o balalarımdan duyuram ki, Allah'a şükür orada olan əziyyəti yerdə qalmadı. Şükür Allah'a ki, torpaqlarımız alındı. Dövlətimiz var olsun, sağ olsun dövlətimiz. Əşrəf döyüşdə olduğunu ailəsindən, qohumlarından gizlədib. Son dəfə şəhid olmamışdan bir gün öncə ailəsinə zəng vurub. Yalnız vətəni deyil, sevdiklərini də həyəcanlandırmamaq üçün o qədər çırpınırmış ki, qəhrəmanımız. Mən bir ana kimi övladlarımla fəxr edirəm. Əşrəf şəhid olsa da Ziyalı xidmətini davam elətdirir. Şükür Allaha, torpaqlar işğaldan azad oldu. Şəhid anası kimi ağır olsa da, ancaq bugün mən sevinirəm ki, mənim övladlarım bu vətənin azad olunmasında iştirak elədilər. Qürur duyuram belə bir qardaşım olduğu üçün. Qürur duyuram ki, mənim Əşrəf kimi qardaşım var. Ziyalı kimi qardaşım var. Hər birinin yerləri cənnətdir. Ruhları qarşısında baş əyirəm bütün şəhidlərin. İndi azad və şad ruhu vətən səmasını qoruyan Əşrəf Məmmədli vətən uğrunda və igidliyə görə medalları ilə təltif edilib.